Bahtiyar mı Ender? Birinci tavşırıktan. Deməli, sadədən üzüm mürəkkəbə doğru gedəcək mən. Miqyas bərabərdir bir bölünsün. 600 min. Xəritədəki sahə bərabərdir 4 kvadrat santimetr. Həqiqi sahəni görmədim. Özüm sahədən başladım. Sahədən üzü yuxarıya doğru gedir. Cavabı burada deyək, yoxsa Bu hansı yerdə? müzakirə qrupuna istəyirsiniz yazın mənim. Dilara xanım, mən sizi müzakirə qrupuna əlavə eləmişəm. Şey, mən əlavə edəm. Bir dəqiqə mənimləsin. Yo, əlavə olmuşuz müəllim. Artıq qrupa əlavə edildi. Hə. Hə, gördünüz hə. Müəllim, cavabınızı siz də zəhmət olsa qrupa yazarsınız. Yəqin ki, eləyə bilməyən olmaz da bunu. Yəqin ki, Hasan məsələdir. Ham eləyək. Başlayaq birbaşa izahı. Deməli, miqyası çevirdiniz kilometrə, elə də 6 kilometr. Bizim həqiqi sahənin tapılması qaydası var idi. Həqiqi sahənin tapılması xəritədəki sahəni vurur nəyə? Miqyasının kvadratı. Bərabər. Xəritədəki sahəmiz nə qədərdir? 4 vurulsun 6-nın kvadratı. Yəni 4 vurulsun 36. 36 bərabər nə qədər? 144 kvadrat kilometr. Bu düsturmandır. Bəli. İstəyirsiniz bunu birinci üstündən, ikinci tənasüblə də verim. İkini hansı rahat olarsa onunla hesab. Və mənim miqyasımız olub 1 santimetrdə 6 kilometr. Bizdə sahə kvadrat santimetr. Mən neyin eməliyəm? Hər tərəfi kvadrata yüksəldim ki, eyniləşdirilməz. Deyəm ki, ya ikisini də santimetrlə verməliyəm, hər iki, ya da iki kvadratla. 1 santimetrin kvadratı eləyir 1 kvadrat santimetr. 6 kilometrimiz də eləyir 36 kvadrat kilometr. 1 kvadrat santimetrimiz 36 kvadrat kilometr isə bizdə neçə kvadrat santimetr soruşur? 4 kvadrat santimetr də x. Buradan x-i tapsaq, deməli 4 kvadrat santimetri vurarıq 36 kvadrat kilometrə. Bölərik nəyə? 1 kvadrat santimetr. Kvadrat santimetrlər gedər, qalır neçə? 144 kvadrat kilometr. Yəqin ki, hamı belə aldı. Qaydanın aldı. Tamam. Davam eləyək məlumlar. İkinci tapşırıq. Demək məlumlar. Həqiqi məsafə bərabərdir 3 kilometr. Xəritədəki məsafə bərabərdir 25 santimetr. Miqyası tapaq. Görməlilər. Getdikcə çətinləşdirəcəm məsələləri. Həqiqi məsafəmiz 100 kilometr. Xəritədəki məsafəmiz 25 santimetr. Sahə deyil, haməlidir. Məsafə. Miqyası tapaq. İsteyen müzakirə qrupuna fikrini yazır, cavabını yazırlar. 400 min, 400 min, 400 min. Tamam müəllimlər, başlayaq. Baxın müəllimlər, bizim həqiqi məsafənin tapılması üçün düsturumuz var. Həqiqi məsafə bərabərdir. Xəritədəki məsafə olsun miqyas. Yerinə qoysaq, həqiqi məsafənin yerinə 100 bərabərdir.
Tərtədəki məsafənin yerdə 25 vurulsun, miqyasınız isə axtarılır. Siz 25-i nəyə vurub 100 ala bilərik? Tam miqyası tapsaq, miqyas bərabərdir 30 vurulsun nəyə? 25-ə. Eləyəcə 4 kilometr. Onu miqyas şəklindən çevirsək, miqyas bərabərdir 4, yəni 5 dənə 0. 5 dənə 0. Bu bizim olsun birinci qaydamız. Üstündən ikinci gəlin tənasübdən eləyək məlumdur. Və bizim xəritədəki məsafəmiz 25 cm-dir. Bu məsafə həqiqətən 8 km bərabər 100 km. Yəni 25 cm-imiz bərabər 100 km-ə 1 cm-imiz isə qısa bərabərdir. Buradan x-i tapsaq 1 cm bura 100 km. Bunun nəyə? 5 cm. 125-ə bölünə nə düşür? 4 kilometr. Yəni yenə də tez bərabər 4 yəni də 5 dənə 0. Bu belə. Keçək 3-cü tapşırığa. 3-cü tapşırığa. Həqiqi sahəmiz bərabərdir 100 kvadrat kilometr. Xəritədəki sahəmiz bərabərdir 4 kvadrat santimetrə miqyası tapaq. Miqyas bərabər sual. Buyurun hörmətli müəllimlər. Əməlimlər alınır. Eləyə bilməyən var məsələlər, məlimlər. Dilara xanım, ekran açılmayıb sizdə? Xeyr, məlim. Bəlkə də mən bacarmam. Yox, ekran özü sizə gəlməlidir. Yox, gəl. Gəlib? Yox, yox. Çıxış verib təzdən qoşulun, məlim. Ola bilsin ki, internetiniz zəifdir. Bir dənə zəhmət olun sənə. Çıxış verib təzdən qoşulun. Yeah. Oh. Mən Nərhamiyə gəlib də ekran yəqin ki. Deməli, müəllimlər, üsturumuz nə idi? Həqiqi sahə, bərabər, tərtədəki sahə, olsun, miqyasın, kvadrat. Burada yerində nə var? Həqiqi sahə 100 bərabərdir. Tərtədəki sahənin yerində var 4, olsun, miqyasın, kvadrat. Biz 4-ü nəyə vururuz? 100 alabiliriz. Buradan, miqyasın, kvadratı bərabərdir. 100 bölünsün 4-ə. Nə düşür? 25. O zaman miqyas bərabərdir. Kök altında 25. Yəni 5 kilometr. Miqyasa çevirsək, bərabər 1 bölünsün 5. Məndə ekran yoxa çıxdı, deməli. Məndə yoxa çıxdı, bizdə də yox. Hamda. Bir dəqiqə, məlim. Bir dəqiqə. Açımsa. Ekran paylaşıdır. Dilara xanım, ekran paylaşımı da bir dəqiqə məlumdur. Gəldi. Ekran gəldi hamıya. Bəli, indi gəl. Dilara xanım, sizə də gəldi.
Lara Hanım. Alo. Tamam. Demek miqyasımız bir bölünsün 500 mü? Demek 5 kilometre. Tənasüblə eləsək müəllim, birinci qayda. Özüm hər ikisini bilirəm ki, kimə hansı rahatsa onun eləsin. Müəllim, bizim 4 kvadrat santimetre sahəmiz həqiqətdə 3 kvadrat kilometre. O zaman əvvəlcə görək 1 kvadrat santimetre nə qədər. X bərabərdir 100 bölünsün 4-ə, yəni 25-ə. Demə mənim 1 kvadrat santimetrim 25 kvadrat kilometre bölünsün. Ama mənə 1 kvadrat santimetre yok, 1 santimetre lazımdır. 1 santimetre olurum da sıfırlasında. Önce salarım kök altını. 5 kilometre. İlgaz beraber bir bulsun. 500. Belə. Keçdik 4-cüyə. Lara müəllim, qoşula bildiniz? Qoşuldum, ekran paylaşımını görmədim. Ey, yox, mən. Uşaqlar indi gəlsin, mən köməyəm. Bəlim, indi hal-hazır siz. Sizdə telefon nə telefonu, bəlim? Samsung telefonu. Bəli. Siz hal-hazırda dərsi gedişatı, ekranı nə görürsünüz? Ekranda nə görürsünüz? Ekranı görmürüm, müəllimələrin adları. Siz ekranı biraz yığın. Elə müəllimələrin adlarını görürsünüz da orada. Biraz ekranı yığın. İndi gördüm ben. Gördünüz, hə, çox, ekran çok büyük ona göre. Ağ lövhəni gördünüz müəllim? Gördüm. Hə, söz söz. Tamam, getdik. Demek müəllimler. Belə verək. İki dənə xəritə verəcəm. Birinci xəritə. Deməli, 4-ün 6-yadır. Olsun. 400 mü? İkinci xəritədə İkinci xəritədə Şunu səkiz etsə. İkinci tərəfdən miqyasını taxın. Görüm əlim. Gəlin bizə dəqiq 400 mini məlum edir. 600 min eləyir. Söv, indi çıxın.
Sağ ol, akşamı Salam seyir. Gürdan Hocam, akşamı seyir. Buyurun benim. Buyurun. Sen adı görme. Bel bel, mesele de. Siz de işleyin. Başlayak mı Ömer? Cevap alabilen Ben bilmiyorum, şey yüzüm değil. ele almışsınız. Tamam Ömer. Baka. Ben de bunu iki tane formada eleyebilirim. Ben birinci asan yolu diyeceğim size. En rahat yolu diyeceğim size. Bak müəllimlər. İkinci xəritənin tərəfi. Birinci xəritənin tərəfindən neçə dəfə böyükdür? Üç dəfə. Üç defa. Həmçinin burada da E-nin bu xəritədəki E-ndən neçə dəfə böyüklüğünü gör. Yenə üç dəfə. Düzdür mü? Aha. Üç defa. Aysa. İndi fikir verin. Əgər sahənin tərəfi digər sahənin tərəfindən üç dəfə böyükdürsə, yəni məsafə, ikinci xəritədəki məsafə, birinci xəritədəki məsafədən üç dəfə böyükdürsə, deməli, İkincinin miqyası da birinci miqyasdan neçə dəfə böyük olmalı? Üç dəfə böyük olmalı. Bax, bir bölünsün 600 min miqyasdan üç dəfə böyük miqyas. Böyük miqyas. Nə olar? Bir bölünsün 200 min. Bir 200 min olacaq. Niyə? Miqyası üç dəfə böyütməkdən ötürü müəllimlər. Bu 600 mini ben 3 dəfə kiçiltməliyəm. Miqyasın kəmiyyətini neynəməliyəm? Kiçiltməliyəm. Miqyasın böyüməsi üçün kəmiyyət mütləq kiçilməlidir. Yəni, bak, bir bölünsün 600 min miqyasından 3 dəfə böyük miqyas olmalıdır. Bir bölünsün 600 min bölək 3. Yəni, 600 mini 3 dəfə böyüdəndən sonra olacaq nə? Bir bölünsün 200 min. Yəni, miqyasın kəmiyyətini mən böyütməliyəm ki, üzr istəyirəm, kiçiltməliyəm ki, 3 dəfə. Miqyasın özü 3 dəfə böyüsün. Yəni, kəsir 3 dəfə böyüsün. Olacaq miqyas bir bölünsün neçə? 200 min. Bu, bunun qısa variantıdır. Belə də eləyə bilərsiniz, müəllimlər. Xəritədəki enlə uzunu vurub bir-birinə. Yəni, birinci növbədə həqiqi sahəni tapıb, həqiqi sahəni tapıb yeniyərsiniz. Yəni 24-ü vurarsınız nəyə? 36-ya. Düzdür mü müəllimlər? 24-ü vurdunuz 36. 24 bu 4 dənə 6-nın hasilidir. 24. 6-nın kvadratı 36. Bu oldu həqiqi sahə. İkincidə də ki, xəritədəki sahə var. Miqyası tapmaq üçün. İkincidə miqyası tapmaq üçün. Bax, bu həqiqi sahəni, yəni 24 vurulsun 36-nın. Bölməliyik xəritədəki sahəyə. Yəni 12 vurulsun nəyə? 18-ə. Və aldığımız cavabdan da kvadrat kök almalıyıq. İndi baxaq müəllimlər. Nə eləyək? 24 ilə 12 2, 36 ilə də 18 2. Kök altında 4, ondan da çıxır nə? 2 kilometr. Bunu belə də eləyə bilərsiniz. Yəni miqyas bərabərdir 1 bölünsün 200 min. Amma İstəyirsiniz belə də eləyə bilərsiniz, istəsəniz birinci qaydanı da tətbiq eləyə bilərsiniz. Fərqi yoxdur. Kimə hansı rahatdırsa o qayda ilə də tətbiq edib alır. Keçdik növbəti tapşırıqa. Beşinci. Bax, müəllimlər.
Bu birinci xəritədir. Xəritə. Burada xəritədəki sahə bərabərdir 3 kvadrat santimetr. Bu da ikinci xəritə. İkinci xəritədəki sahə isə 27 kvadrat santimetr. İkisi də eyni ərazini təsvir edir. Eyni ərazinin birinci xəritədəki tutduğu sahə 3 kvadrat santimetr, ikinci xəritədə tutduğu sahə isə 27 kvadrat santimetrdir. Bunu bildik. Sual budur. İkinci xəritənin miqyası birinci xəritənin miqyasından neçə dəfə böyükdür. Buyurun. Bir dəfə ama tələsməyək müəllimlər, tələsməyək. Birinci xəritədəki sahə eynidir. Mən fərz edək ki, Azərbaycanın 2 dənə əlimizdə xəritəsi var. Birinci xəritədə Azərbaycan cəmi 3 kvadrat santimetr sahə təşkil edir. İkinci xəritədə Azərbaycan 27 kvadrat santimetr sahə təşkil edir. Əlbəttə ki, ikinci xəritə daha böyük miqyasda təsvir edir. İndi sual budur ki, İkinci xəritədəki miqyas, birinci xəritədəki miqyasdan neçə dəfə böyükdür? Buyurun, hesablayın. Alınır müəllimlər. Müəllimə cavab var. Bəli, bəli. 27-ni 3-ə bölürük. Aha. 9 alırıq. Aha. Onda 9-da kök
Tamam. Bak, mənimlər. İkinci xəritədəki sahə ilə birinci xəritədəki sahə arasındakı sahə nisbətinə baxaq. Yəni, 27-ni böldük nəyə? 3-ə, bərabərdir 9. Əgər, mənimlər, yadınızda saxlayın. İkinci sahə, birinci sahədən 9 dəfə böyükdürsə, miqyas kök altında 9. Yəni, 3 dəfə böyük olacaq. İkinci xəritə, birinci xəritədəki sahədən 16 dəfə böyükdürsə, miqyas kök altında 16, yəni 4 dəfə böyük olacaq. Sahələr nisbəti nədirsə, miqyaslar nisbəti onun kvadrat kökünə bərabərdir. Fikrimi çatdıra bildim. Yəni, sadəcə 27-ni 3-ə bölürük. 9, 9-u da sağlıq kvadrat kökə eləyir. Başa düşdük, daha doğrusu kvadrat kökdən çıxardırmış. Yəni, bir sahələr nisbəti, bir də deyirəm, nədirsə, miqyaslar nisbəti, həmin nisbətin kvadrat köküdür. Burada sahələr nisbəti 9-dursa, miqyaslar nisbəti kök altında 9, yəni 3-dür. Sahələr nisbəti 25-dirsə, miqyaslar nisbəti kök altında 25, yəni 5-dir. Yadda qalacaq da yəqin ki. Getdik. Deməli, həqiqi sahə 500 kvadrat kilometrdir. Bu sahə xəritədə 5 kvadrat santimetr sahədir. İndi sual belədir. Həqiqi sahə 70% artarsa xəritədəki sahə necə dəyişir? Və yaxud da ki, xəritədəki sahə nə qədər olur? Buyurun. Həqiqi sahə 70% artarsa, xəritədəki sahə nə qədər olur? Cavab var hazır. Səkkiz tamamda beş. Elə aldınız. Səkkiz tamamda beş. Tamam, baxaq müəllimlər. Müəllimlər, bax, iki formada həll edin. Həqiqi sahəni xəritədəki sahəyə bölüb qiyas ala bilərik. Sonra həqiqi sahəni 70% artırarıq, onu aldığımız miqyasın kvadratını bölməklə xəritədəki sahəni ala bilərik. Yəni, bu birinci yolu deyim belə. Burada miqyası tapsa, bərabərdir nə qədər? 10 kilometr, belə deyək də, kök altında 500 bölünsün, 5 kvadrat kökə salsaq, nə düşür? 10 kilometr düşür, düzdür mü mənim?
İndir. Sonra 500'ü 70% artırsa, 70% artırsa ne kadar verilmeli? 350, 850 kadar çoğun. Düzgün mü müəllimler? 500'ün 70%, 500 vursun 70, bölünsün 100. Ne kadar olur? 5, 350 kvadrat kilometre. Hele bir çift. Böyle değil. 500'ü vurdum 70 faize. Gördüm. Güzel. Bu elde ne kadar? 350. Evvel 500 idi. 350 de arttı. Elde 850 kvadrat kilometre. Şimdi benim ikinci hayali sahem var. Miqyasım da var 10 kilometre. Kartedeki sahen tapsam, hakiki sahneyi, yani 850'ni bölerim neye? Onun kvadratı 100'e. İliye ne kadar? 8,5 kvadrat santimetre. Bunun birinci uzun yolu. Ama ikinci yol nece yol? Fikir verin mənimler. Hakiki sahem ne kadar? 500 kvadrat kilometre. Düzdür mü? Bu haritada ne kadar sahe tutur? 5 kvadrat santimetre sahe tutur. Əgər bu həqiqi sahəm 70% artırsa, müəllimlər, demək xəritədəki sahəm də 70% artacaq. Vəssalam, mənə elə xəritədəki sahənin 70% lazım. Yəni, 5-in üstünə 70% gəlsəm, bərabərlik 5 üstə gələk, 3,5, yəni nə qədər eləyir? 8,5 kvadrat santimetr. Yəni, daha bunu uzun-uzadı hesablamağa ehtiyac olmaq. Əgər həqiqətdəki sahəm 70% artırsa, bu deməli həmin miqyaslı xəritədə tutduğu sahə də 70% artır. Miqyas dəyişmir axı, miqyas sabit qalır. Demək 5 kvadrat santimetrlik sahə də 70% artıb 8 kvadrat santimetrlik sahə. Kiməsə qaranlıq qalmadı ki bu hissə. Getdik. Miqyas bərabərdir. 1 bölünsün 600 min. Kərtədəki sahə. Kərtədəki sahə. Deməli. bütöv. 8. Yarımsı. Palet qabanısı. Həqiqi sahəni tap. Sahə su. Görməli. Hesab. Kartadaki sahne. 4, 8 yardım satan. Hakiki sahne hesaplamak. Hazır değil mi elimler? 216 mm. 216. Baxaq. 6 kilometre. Elimler. Bizim paletkadaki damalarımız 20'den bütövdü. 8'den de nerede? Yarımçıktı. Böyle bir kayda bilirik ki, 2 yarımçık dama, yarım dama, beraber neye?
Bir bütöv damaya. Düzdü mü? Bütöv damaya. O zaman 20 bütöv yerində qalır üstəgələ. Bu 8 yarım çıx neçə dənə eləyəcək? 4 dənə eləyəcək. Cəmi neçə 4 dənə eləyəcək? 24 dama ilə. Tamam. Məlumə, bilirik ki, bizim 1 kvadrat santimetr sahəmiz 4 damaya bərabərdir. Yəni, xəritədə 1 kvadrat. Bax, belə götürün də məlumə. Bax, burada 4 dənə dama ayırsam. Fikir verin. Bu 4 dənə dama 1 kvadrat santimetr sahə tutur. Bax, buradakı 4 dənə dama. 1 kvadrat santimetre sahəm 4 damadırsa, mənim də cəmi neçədən damam var? 24 damam var. 24. Bu da eləyəcək x. X bərabərdir. Neçə? 6. Deməli, mənim xəritədəki sahəm nə qədər oldu? Xəritədəki sahəm bərabər 2 kvadrat santimetre. Bir qəsimlə bərabər nəyə? 6 kilometrdir. Düzdür mü mənimlər? 6 kilometre idi da. Hə. O zaman həqiqi sahəm tapsam, xəritədəki sahəni, yəni 6-nı vuraram, 6 kvadrat. Eləyər nə qədər? 216 kvadrat kilometr. Çox, belə. Hamıya aydın oldu da bu. Qaranlıq qalmadı ki, nəsə? Burada ki, nəsə? Getdik. Nəsəniz tapşıra gedirəm. Bu 7 idi də hələ. 8. 8-ci tapşırıq. Təyyarə. Saat sürətlə beş saat uçmuşdur. Fərz edək. Təyyarənin getdiyi yol bir bölünsün 1 milyon miqyaslı xəritədə neçə santimetr var. Bölün daha rahat sadə başlayıbdır. Tamam, başlayaq. Demək, müəllimlər, təyyarənin sürəti nədir? 600 kilometr saat. Yəni, bu nə deməkdir, müəllimlər? Bir saat ərzində təyyarə neçə kilometr uçur? 600 kilometr. 600 kilometr. Neçə saat uçmuşuq təyyarəni? 5 saat. 5 saat. 1 saatdə 600 uçmuşuqsa, 5 saat ərzində nə qədər uçur? X. Buradan X-i tapdıq elə neçə kilometr? 3000 kilometr. Mənim həqiqi məsafəm məlumdur. 2 kilometr. 3000 kilometr. Miqyası nəyə bərabərdir? 1 bölünsün 1 milyon. Yəni 10 kilometrə bərabərdir. 1, 2, 3, 4, 5, 10 kilometr. O halda
karatedeki mesafeni tutmak için həqiqi mesafede yani düşünün. Öğren karatedeki mesafede bir mesaj üstüne şerine gelir. 100 santim. Yəqin ki, belə adısı. Qrupta baxdım, bəzi yazmışdı, hamı yazdı. Bu belə. İndi deməli, belə bir məsələ verəcəm məlumlar. Birinci xəritədəki miqyası bir bölünsün 1 milyon olan birinci xəritədə gölün sahəsi miqyası bir bölünsün 1 milyon birinci xəritədə. Gölün sahəsi 4 kvadrat santimetredir. İkinci xəritənin miqyası bir bölünsün 1 bölünsün sahəsi 4 kvadrat santimetredir. İkinci xəritədə miqyasın kəmiyyətini birincidə iki dəfə kiçik olduğunu nəzərə alın. İkinci xəritədə gölün sahəsini baxın. Ölməyəm. İqas bir bölünsün, bir milyon iki dəfə kiçik olduğunu nəzərə alaraq ikinci xəritədə gölün sahəsini tapın. Buyurun, hesaplayın. Aha, maraqlı cavablar var. Dilara xanım, indi rahat, siz problem olmuyor ki ekranda. Görünür mü onu? Bəli, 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 görürüm. Tamam. Bir milyon iki dəfə kiçik olduğunu nəzərə alaraq ikinci xəritədə gölün sahəsini tapın.
Kısa yoldan da kapabilirsin hanımlar. Kısa. Başta ya. Vermedim. İki tane ferite verildim. Birinci ferite. Birinci ferite de miqyas neye beraber? 1 milyon. Ferite üzere saha neye beraber? 4 kvadrat santim. İkinci fərqdir. Deyir ki, mənimlər, ikinci xəritədəki miqyas bir qonusun. Deyir ki, ikinci xəritədə miqyasın kəmiyyətinin birincidən iki dəfə kiçik olduğunu. Birincidə kəmiyyət nəyə bərabər? 1 milyon. 1 milyondan iki dəfə kiçik kəmiyyəti tapmaq üçün mən 1 milyonu nə edirəm? İki yerə bölərəm. Nə düşür? 500 min. Bir bölünsün ne oldu? 500. İndi baxın müəllimlər. Bu miqyas, bu miqyasdan neçə dəfə böyükdür? İkinci miqyas, birinci miqyasdan neçə dəfə böyükdür? 2 dəfə. Düzdürmü müəllimlər? Əgər, çünki 500 min 1 milyondan 2 dəfə böyük miqyasdır. Əgər miqyas 2 dəfə böyükdürsə, sahə 2-nin kvadratı qədər, yəni 4 dəfə böyük olacaq. Yəni, buradakı xəritədəki sahə bərabərdir. 4 bu öz sahəsidir. Burulsun 4, bərabərdir 16 kvadrat santimetr. Bayaq yuxarıdakı məsələdə baxın, nə demişdim? Bizi dəqiqə, hamam. Bax, burada nə tər demişdim? 27 üçdən neçə dəfə böyük idi? 9 dəfə. Sahə 9 dəfə böyük olduğuna görə miqyas 3 dəfə böyük oldu. Düzdür mü müəllimlər? İndi bax bunun tam tərsini vermişəm. Burada fikir versiniz, burada miqyası böyütmüşəm. Miqyas verib indi sahəni sahələri çıxarıram. Baxın. Bayaq sahə 9 dəfə böyük olub miqyas 3 dəfə böyük idi. İndi miqyas 2 dəfə böyükdürsə, deməli sahə də neçə dəfə böyük olmalıdır? 4 dəfə böyük olmalıdır. Yəni, ikinci xəritədəki sahə neçə kvadrat santimetr olacaq? 16 kvadrat santimetr olacaq. Bunu belə də eləyə bilərik. Və yaxud da ki, elə hazır buradan həqiqi sahəni tapıb, da 505-in kvadratdan bölməklə də 16-ını əldə edə bilərik. Yəni, bax, buradan birincidən necə eləyə bilərik? Həqiqi sahə bərabərdir. 4 vurulsun 10 kvadratı. Yəni 400 kvadrat kilometr. Düzdür mü müəllimlər? İkinci xəritədəki miqyasımız da 500 mindir. Deməli, xəritədəki sahəni tapmaq üçün bu 400-ü bölərəm nəyə? 25-ə. Gəlir 16 kvadrat santimetri gəlir. Belə də eləyə bilərsiniz, belə də eləyə bilərsiniz. Fərq yox. Kim hansı yolla elədi? İkinci yolla yoxsa birinci yolla? Birinci yolla elədi. Birinci yolla elədi. Birinci yolu elədiniz. Birinci yolu. Tamam. Əla. Bir dənə də məsələ verək. Deyir ki, miqyas bir bölünsün. Miqyası bir bölünsün 500 min olan xəritədə. Yox. Belə yox, bizə deyək. Bir səhvində 200 kvadrat kilometr olan için saatçisi
Haritada. Çi kvadrat santimetre zedege haritada 8 kvadrat santimetre sahə tutur. 8 sahəsini. Şimalı ilə Cənubi arasındakı məsafəni 4 santim olduğu nəzərə alaraq seçim görmemiz. Başlayaq müəllimlər. Deməli, həqiqi sahə nə qədər? 200 kvadrat kilometr. Bu 200 kvadrat kilometr sahə bir dənə belə deyək, əkin sahəsidir. Neçə kvadrat santimetrdir? 8 kvadrat santimetrlik bir sahədir. Düzdür mü müəllimlər? Belə bir əkin sahəsidir fərz edək. 8 kvadrat santimetr. Həqiqi sahəmizə verilib 200 kvadrat kilometr. Deyir ki, bu əkin sahəsinin şimalı ilə cənubi arasındakı məsafə neçə santimetr? 4 santimetr. Məsafə nə qədər? Mən birinci növbədə burada nəyə tapdım? Miqyası tapmaq. Miqyası tapmaq üçün həqiqi sahənin, həqiqi sahənin kvadrat kök alaq. Düzdür mü? Bərabər. 200 bölünsün 8. Nə düşür? 5 düşür səhvətlisi. Düzdür. Miqyas bərabər. 5 kilometr. Miqyasın 5 kilometr. Xəritədəki məsafə belirli santimetr. 4 santimetr. O halda həqiqi məsafə nəyə bərabər? 3 bölünsün 4 bərabər. Deməli cavabımız nə olur? 20 kilometr. Miqyasla bağlı
Kiməsə nəsə qaranlıq olan yer olmadı ki. Məsələlərlə, hesablamalarla bağlı. Nəsə qaranlıq qalan yer olmadı ki, mənim olsun. Kiminsə bu mövzu ilə bağlı bilmədiyi, başa düşmədiyi sual və ya da nəsə məsələ falan varsa desin, ekranda izah edin. Yoxdursa, saxlayaq bunu, keçək sual cavabı. Başa düşdüyüm mənim bu hissələri. Tamam. Yoxdursa sualımız o zaman. Bu PDF təhrif və xüsusi miqyas müəllim. Hə, təhrif və xüsusi miqyas müəllim. Xəritə mövzusunu keçəcəyik. Çünki biz hələ yerin forması və ölçüləri, coğrafi koordinatlar üzrə hesablamaları aparmamışıq da. Meridian üzrə, paralel üzrə. Düzdür. O meridian və paralel üzrə hesablamaları apardıqdan sonra təhrifi və xüsusi miqyası hesablamağa bəli, onda keçəcək. Tamam. Bu dərsin məsələləri asan. Amma əsas məsələlər bu dərs 2 idi də, dərs 3-ün məsələləri. Dərs 3-ün məsələləri coğrafi koordinatlarla bağlı, meridianlarla, paralellərlə bağlı məsələlər. Hə, bu məsələlər biraz yorucu ola bilər, biraz ağır gələ bilər. İnşallah onun öhdəsindən gələcəklər vaxtı. Belə. Mən sertifikasiyada təxminən neçə məsələ işə bilər? Bəli, sertifikasiyada bilirsiniz da, MİQ-də 40 ixtisas 20 kurikulumsa, sertifikasiyada 50 ixtisas 10 kurikulum. Onu bilirsiniz. Yəni, məsələ haradasa, yəni, ən fikirləşin ki, bir MİQ-də, məsələn, MİQ-də elə-elə olub ki, 14-15 dənə məsələ düşüb. Elə-elə olub ki, 4 dənə, 5 dənə, 8 dənə düşüb. Yəni, təxminən bir 6-8 arası məsələ düşünün. Bəlkə də 10 da ola bilər, bəlkə 5 da ola bilər, 6 da ola bilər, nə deyim? Yəni, təxminən belə deyək də, ən azı 5 dənə düşəcək, ən azı. Ən azı 5-dən yuxarı düşər ki, aşağı düşməz. Yəni, sağ olun, məsələ, siz sağ olun. Tamam, əllər. Kimsə sualı var, nəsə əlavə? Yoxdursa, o zaman başlayaq ümumi sual cavabımıza.